Vətəndaş Mətanət Salahova keçmiş həyat yoldaşı Ramil Mahmudovun ona qarşı göstərdiyi fiziki şiddətə baxmayaraq hələ də azadlıqda olmasına görə prezident aparatı qarşısında etirazını bildirib. Vətəndaş iddia edir ki, Ramil Mahmudov ona illərlə fiziki psixoloji şiddət göstərib və yeni doğulan körpəsini öldürüb. Buna baxmayaraq həmin şəxs barədə dələduzluq və intihar həddinə çatdırma da daxil olmaqla 4 müxtəlif maddədə cinayət işi açılsa da Ramil Mahmudov hələ də həbs edilməyib. Təfərrüatlar video reportajda. 2019-cu ildə həyat yoldaşım Mahmudov Ramil, Şahin oğlu, Laçın rayonunun məcburi köçkünüdür. 6 il ölüm zülümünü verdi mənə. Bütün bədənim bıçaq yeri. Ağzına baxın, qırıq iki yerdən. Cinayət işi açdılar Nəriman rayon prokurorluğunda. Bugünə qədər uzadırlar. Mən gedib uşaqlarım, 2 yaşlı körpəm var. Heç birinin nə sənəti var, nə sübutu var, nə maddiyyətimiz var. Biz nə etməliyik? Pis yola düşüb uşaq saxlamalıyıq. Hə? 55 dənə məktub yazmışam. Cənab prezidentə bildirmirlər. Her yere müracaat eləmişəm, məni göndərir ora, ya bura. Mən 3 ildir 2019-cu bugünə qədər sürünürəm, ora gedirəm, bura gedirəm, ora gedirəm, bura gedirəm. Niyə? Azərbaycan qadınım, oğlum əskərdir. Yalancı faktlarla çıxartdılar məhkəməyə. Nərimanov məhkəməsi azadlığa bıraxdı şəxsi. Xanım, zəhmət olmasa orada yerində. Burada veririk. Mən vətəndaşım öz torpağımda. Harda istəyirəm orada deyəm, orada da müsahibə verə bilərəm. O nə deməkdir? O müsahibə verir. Burada verəm. Kəsmir. Bura sizin territoriyadır. Yo, sizin territoriyadır bura. Bura inzibati binadır, xanım. İnzibati binadır. Mən burada. Deməli, həmin şəxsin mənə külü miqdarda borcu var idi. Ailə həyatı yoldaşım. Bəli, bəli, hər şeyimi satıb. Hər bir şeyimi satıb. Mənim oğlum, mən pulumu tələb eləyəndə anası ilə əl bir olub. Mahmudova Minayə. Mahmudova Minayə. Oqtay qızı direşlə məni döydülər. Gəlin zəhmət olmasın. Keçin siz. Orada götürün. Tamam, orada götürün. Gəlin biz də bərabərsin işləyəndə. Mahmudov Ramil Şahin oğlu. Anası Mahmudova Minayə Oqtay qızı. Hal-hazırda cinayət işi gedir evlənib, amma onun körpələri küçələrdə yaşayır. Niyə? Niyə? Hara baxır dövlət qanunları, hə? Məmurlar eləyir. Mənim prezidentdən heç bir şikayətim yoxdur. Prezidentimiz çox yaxşı insandır. Hər şeydə qanunu qərarlar verir. Mən ölürəm. Şəxsən mənim ölümümü istəyirdi insan. Məni öldürürdü ki, öləm. Körpəm dünyaya gəldi. Uşağımı öldürüb hara eləyib bilinmir. Niyə görə mənim 3 il sürünmənim ki, uşağımın meydi tapılsın? Məni polis, babalar kimi bir polis xilas elədi həyatımı. Amma hal-hazırda mən yenə də pis vəziyyətdə qalım. Mənim uşağım 7 yaş var. Məktəbə getməlidir. Niyə getməsin? Niyə mənim 2 yaşında qızım əziyyət çəkməlidir? Polis qapılarında, prokuraturalarda böyüməlidir. Niyə? Mən öz haqqımı, hüququmu da. Neçə yaşı var idi? Təzə yeni doğulmuş. Necə öldürdü? Neçənci ildə öldürdü? Nə zaman? 2019-cu ilin sentyabr ayında evdə, papanində gizli qapalı bir ev tutmuşdu. Kirayə nə də anası məni apardı uşağı götürtdürməyə razı olmadığıma görə ayrı evə köçürtdülər. Orada məni döydü, işgəncə verə-verə körpə uşağımı, balaca oğlumu da soruşdura bilərsiniz. Onun gözün qabağında, dünyaya ev şəraitində məni həkim çağırmadı. Həkim. O uşağı götürdü dostu Bəşirlə, o Bəşir də keçən il yanvarın 4-də maşınla vurdular, öldürdülər. Mənim uşağımın izi itirilməkdən ötürü 4 dənə maddə qaldırıbdı. Siz uşaq ana bətində olanda olmadı? Bəli, hamilə-hamilə döyə-döyə mən dünya evdə gətmişəm, sağlam oğlan uşağı idi. Həmən oğlan uşağı yoxdur. Mən şikayətçiyəm ki, dövlət məmurları niyə bu şəxsi tutub cəzasını vermirlər? Azadlıqda gəlsin. Harada işinizə baxın. İşimiz gedirdi Nəriman rayon prokurorluğuna. Şikayət elədim, Bakı şəhər prokurorluğu materialları tələb elədi geri. Baxış keçirtdilər. Çünki bizdə mülki iş də gedirdi alimentlə bağlı. Alimentə sağ olsun Qaradağ rayon məhkəməsi, yəni mənim xeyrimə çıxartdı. Çünki haqqı dedi, uşaqlar onundur. Etiraf edir ki, uşaqlar mənim deyil. Sonra Bakı şəhər prokurorluğundan da tələb elədim ki, verin bunu Respublika prokurorunun istintaq şöbəsinə. Orada peşəkar müstəntiqlər aparsın ki, araşdırsın, həqiqəti ortaya çıxarsın. Gizlətmək lazımdır. Maşınik atası dələduzluq üstündə tutulmuşdu, 9 il iş alıbdı. Həmin onun davamçısıdır. Mahmudov Şahin Maqsud oğludur, oğludur. Gəlməyibdi. Vaxtında qəbul olmuşam. Köməkliyi olunub demirəm, yalan danışa bilmərəm. Cinayət işində köməkliyi olub, cinayət işi qaldırıldı. Cənab Vilayət Eyvazovdur, Allah köməyi olsun. Onun axtarışında çox qaçıb gizlənirdi. Polislər onu tapdı. Yəni ki, mənim heç bir şikayətim yoxdur. 125-ci maddə, 126.1-ci maddə, 178.1-ci maddə, 133.2.2 maddə. Mənə zülüm eləyibdir. 4 gün mən zirzəmidə qalmışam uşaq olanca ki, gedib qaçıb banditizmə gedirdim ki, baxın, mənim şey eləyim. Sizin adını saydığınız maddələr 125-ci maddə ölü həddi. Bəli, özümü bin, bəli, dəfələrlə 3 dəfə olub. Elə olub ki, uşaqla özümü öldürmək istəmişim qazaçı. 178-ci maddə dələduzluq. Bəli, bəli, mənə qarşı olandı. Bəli, bəli, mənim üstümə küllü miqdarda borc qoyubdu. Məmmədov Ümid, sunda iş deyən, keçmiş polis əməkdaşının adilinə mənim adıma qızıl alıbdır. 35 min manatlıq. Mən hardan alım o pulu qaytarım ona? Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır. Qarşı tərəfin mövqeyini isə dərc etməyə hazırıq.